Salam dostlar, bugün avqustun 23-üdür. Bir xeyli axtarandan, fırlanandan, dolaşandan bu bağlı şaxşəvəlli, uçuq sökük yolları götür-qoy eləyəndən sonra gəlib Rəmişin evini tapmışam. Kirov küçəsi 6 ünvanında, keçmiş ünvanlarla belədir. Bax bu ev. Nədə 1947 ya 48 yazılıb, buradan ora qaranlıqdır. Seçmirəm, keçim görüm o tərəfdən yol var mı? Bu yan yörəsi qonum qonşunun evidir. Bax belə bura. Sağdakı ev ümumiyyətlə dağılıb. Baxın. Buradan girişi var. Giriş darvazası buradan olub. Qapının yeridir. Həyətləridir. Va buradan aydın görünür. 47 yazılıb. Buradan yana həyət dağıntıdır. Görünür. Allah rəhmət eləsin böyük sənətkara, ruhu şad olsun. Gəldim bu evi tapdım, çəkdim ki, qoy tarixdə qalsın. İşğaldan öncə insanların evinin, maşınının, həyətinin, bağ-bağçasının şəkillərini, videosunu çəkməsi. Video ümumiyyətlə təzə-təzə çıxırdı. Şəkilləri çəkməkdə o qədər geniş yayılmış bir dəb deyildi. Nadir belə şəkillər var ki, kiminsə evinin o vaxtki görüntüsü fotolarda yaşayır, bağ-bağçası yaşayır. Bilmirəm, bu evin o vaxtki görüntüsü var mı, yox mu doğrusu. Amma heç olmasa işğaldan azad olundan sonra, olunandan sonraki vəziyyəti. Qoy tarixdə qalsın. Rəmişin yaşadığı, Ağdamda yaşadığı ev kimi.